Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Azərbaycanlı qarmon ifaçısı Nəbi Məmmədov koronavirustan vəfat edib. Vəziyyətə ağır olan musiqiçi bir neçə gün əvvəl xəstəxanaya yerləşdirilmişdi. Nəbi Məmmədov bu gün günorta saatlarında dünyasını dəyişib. Qeyd edək ki, mərhum musiqiçinin iki gün əvvəl övladı dünyaya gəlib. O körpəsinin üzünü də görməmişdi. Allah rəhmət eləsin, yaxınlarına səbir versin.